Cecilio Kaye. Abdullayev Kaye. Bir gider merkez Demir Hüseyin Seydov. Seydov. Aldalı hareketler. Bir Hüseyin Seydov. Gol! Gol! Bir Hüseyin Seydov. Bravo! Nefçi 1. Koper 0. Seferde öndeyiz. Bak bu gol gözlüyordu biz nihayet ki. Geldi bu gol. Bir Hüseyin Seydov. Eh sen sana. Böyük Hacıyev ona əsas heyətdə oynamaq imkanı verdi və gənc futbolcu özünü doğruldur bu gözəl oyunu ilə. Fikir veririk bir Hüseyin Seydova. Bir aldadıcı hərəkət və sol ayaqla qüvvətli zərbə, gol. Öndəyik Sloveniyada. İnanmaq lazımdır sona dək. Neftçi bugün qələbə qazana bilər. İkinci gol da vura bilər. Futbolçularımız inanmalıdır buna en esası ve bu gol vaxtında geldi. Stimul olabilir komandamız için. Ela bir şey Seydov. Hareketlerle. Fit seslendi. 84. dakika top ötürülür kapı karşısına. İkinci gol lazımdı. Kapıya zerbe ve gol! Vaxtında vuruldu bu gol. Carlos Cardozo. Bravo. 84. dəqiqə 2-0. Neftçi 3-cü mərhələyə yaxındır. Hörmətli tamaşaçılar. Əhsən. Baxırıq bir də. Carlos Cardozo. Mərkəz müdafiəçisi ayaqla gol vurur. Vacib məqamda. Çox vacib gol idi bu. Biz bu golu çox gözlədik və nəhayət ki gəldi. 2-0. Bu nəticə Neftçini mərhələ. Mərhələyə, növbəti mərhələyə çıxaracaq hörmətli tamaşaçılar. Və artıq bu hesabı qoruyub saxlamaq lazımdır.